sığınacaqda yer tutmamaları lazımdır. Sığınacağa yerleştirilmelidir. Doğrudan da atası olmayan, anası olmayan. Sizin evində kalmalıdır onda şu an. Bu kızın hayır. Sizin evində kalmalıdır. Maşallah, CV'mi bıraksan her yere seni alarlar. Dilim papuç kadardır. Hamıya, advokata çatırsan. Bir dakika, sen hala iş adamına çatırsan. Biri sen. Biri sen gitmemişsin. Hala geçmişsin. Çok nağa göre. Hiç de verin uşaqlarda geçsin otursun baksın. Ay hanım. Mena kulak az. Sen oturmuşsan köresine alakasın. Öyle misin hala iddialı anadın. Herkes iddialı anadın. Aycınır. Sen onu sen. Eşlisin beni. Biz değilsin. Sen yoksun. Kimin alırsan bir odada verirsen altını odada kaçırsan. Ben kimin almıram he? Ben 60 maatla aşağıya bakıram. Bilirsen ne? Niye 60 maatla bakırsan? Niye gel işlemirsen? İş getmişim. Ben izi haşifetler kimi getmişim. Ver günler. İş ne olur? Ay Günel. Ay Günel. 2000 manatı almam için təhsil almalısan. Oxumalısan. Yapmalısan. Demir yolların üstünde. Partaların arkasında. Onu da öldürməliyəm. 14 yaşında. Onu da övlatlarımı öldürməliyəm. Necə? Öldürürüm onu da övlatlarımı. Necə? Öldürürüm da. Onu da açsız önlər tutmuşam. Öldürürüm. Ay hanım sen mi? Dünyaya gətirmədən o 4 uşaq bir-bir gələndə fikirləşmirdin ki, mən bunu necə saxlayacağım? 23 yaşım var, hər il hamilə qalmışsan. Hər il hamilə qalıb uşaq doğmuşsan. 9 ay, 9 aydan sonra bir uşaq, bir də 9 ay, bir də bir uşaq. Ay xanım, ay qız, ay qız, bir də, ay sən neymişsən? Mikrofonu götür. İştirakçı kimi öz dərdiniz özünüzə bəsdir. Məni müzakirə eləməyin burada. Onda niye buraya gelmişsin? Hani azıcık hoş geldin kalbim müzakere ile bile. Yok yok yok, ben seni müzakere etmirəm. Ben seni davet ederim, o müzakere edenler burada olur. Onda hoş geldin kalbim seni evine aparsın, orada müzakere edersin. Sizin fikriniz mavisi heç nedir? Hoş geldin hanım, ay hoş geldin hanım. Hoş geldin hanım. Xahiş eləm, onda siz götürün, aparın himaye eliyində. Necə? Aparın götürün evə. Siz de himaye eliyin de. Ne olar ki? Hamd olsun Allah'a seher bakarım ki bir tane məhkəmə qurub. Niye yemek belədir? Niye benim otağım belədir deyə beni öldürür. Ben korkuram. Hoş geldin hanım, her şey bir tarafa. Kızım gel buraya. Ay kızım. Ay kızım gel otur orada. Ben otur. Bir sual soruşabilirim. Kız yalan yoldaşı işleyir. Sığınacağın boş yeri. Boşuna hanım, ondan ötəri o təhsil alıbdır. Təhsil alıb. İhtiyacı olan uşaq var. Senin təhsilin olmamağın günahkarı o hanım deyil. Her oğulun işi deyil ki. Hele özü yıxla, özü aile qura. Kim ne bilir ki, Günel'de ne dert de yatır. Aziz bayramlar oldu, xalq ailesinin üstüne canım, de çarqam. Canım, balaca uşağın neçə aylıqdı? 1 yaş 9 aylıq. Hey, hele böyütməmsən. Fərqi yoxdur, hele böyütmək, tez-tez demə, hər oğlun işi deyir böyütmək. İkinci günə çatdırmışamsa, o hə? En azı bir keçirək yersək, onu səni, sən onu çatdırmamışsan, Niyazi çatdırıb, Niyazi. Fərqi yoxdur, xoşqadan xalıb. Əl-ələ vermişim. Fərqi böyükdür. Gedib indi niyə Niyazi ilə əl-ələ verib qalmışsan Tovuzda? Niyazi gözə deyilir. Niyazi gözə de olsa mənim yoldaşımda. Bir dəqiqə Ramal bəy söz deyil. Sualıma cavab ver. Əl-ələ böyütmüsənsə. Axıra kimi niyə elə böyüdüb aparmırsınız uşaqlarını? Axıra kimi? Axıra kimi böyütmüşəm, heç kəs mənim işimə baxmır, ona görə gəlmişəm. Kefimdən gəlməşib sizi kimi o kəs olur. Nə iş? Necə? Hansı iş? Nə iş? Hansı iş? İş tapılmışdı, niyə işləmir? Hansı iş? Sən nə bilirsən ki, mən yoxsa əlimi vura bilərəm, bilmərəm. Bilirsiniz onu. Bilirsiniz? Mən ağır böyrə xəstəyəm, sən bilirsən onu. Yüngül, süpürgəçi olsun da. Ne süpürgəçi? Dəsə olan qadın. Aha. İş axtarma qadından gətirib uşağını. Övrədimi öldürməliyəm. Bəli. Bəli. Onda sən övladını öldür də. Nə işləyirsən bəs? Öldür də, onu da öldür. Öldür də övladını. Bu yaşda neynirdin o boyda uşaq onda? Yaxşı eləm, o mənim öz ailə problemimdir. Onda ailə problemidir, ged ailə problemini də həll elə. Bura sənin üçün ailə problemi yer deyil. Sənin üçün deyil ki. Kimin üçündür bəs? Səndən də dərdli insanlar var burada. Sən nə bilirsən mən nə dərdliyəm? Sən yox siz. Rami bəy, bilirsiniz, Rami bəy, bilirsiniz bu xanım üçün bura nədir? Bu xanım bura çıxacaq. Bu bir. Əzəldən planlaşdırıblar. Və çıxmaq adından ki, gec gör oradan nəsə xoşqadan xanım onun sürəyi açıqdır. Birinə yəqin ki, ev verir, nə bilim, pul ödəyir falan. Yoldaşından xəbərsiz başqa variantı seçib. Uşağımı atıram mən sığınacağa. Bəli, Günel xanım. Sonra da Niyazi bəy zəng elədi, dedi mənim ondan xəbərim yoxdur. İndi gəlib burada gec gör ki, böyrək xəstəsi, yəni nə bilim, nə xəstəsi. Əgər Günel xanım nə isə süpürməyə süpürmək danışırsınız da, maraqlısınızsa, beynəlxalq təhsil mərkəzinə işə götürdü. İşə götürəcəm.
Bəs bu, o maaşla bu 4 tane uşağına necə baxacaq Xoşqədəm xanım? Uşağımız... Hə, yəni... ...ləşdirilməməsi lazımdır. Ya, anladın, günahatı mənəbdir burada şeyləyə. Şeyləyə, ne şeylədi sənə? Neynədir? Üstünə gəlim, ne düzünü deyir, sən deyirsən üstümə gələr. Sən nətər olur? Neynəməlidir? Ha, yaxşı, ben neynəməliyəm? Sənin yoldaşın işləyir. Nə işləyir? Ha, mən nə bilim, nə işləyir, sən bilirsin. Orada bir səbəbi olmadan... Halal zəhmətin deyim, ay Ramil bəy, mən deyim. Halal zəhmətindən bunun yoldaşı pulunu qazanır. Əla, sadəcə olaraq bəyənmir, bilirsən niyə bəyənmir, əziz qardaş? Baxırlar bəzi seriallara, açıq deyəcəm. Baxırlar bəzi şeylərə, niyə onda yoxdur, məndə var, məndə yoxdur. Canım mənim, televizor yoxdur belə. Televizor olmasın, telefonun olsun. Telefonun da yoxdur. İkinci məsələ, axı Niyazi, yəni bu xanımın yoldaşı Niyazi özü telefonda dedi ki, mənim xəbərim yoxdur, işdən gəldim, gördüm ki, bu gedib. Amma Niyazi orada yalan danışır. Nədə yalan danışır? Yalan danışmır. Niyazi bilirdi gəlir, ancaq o Niyazi ilə planlaşdırmamışdılar ki, bir dən o Niyazinin görüntülərini verin, xayiş edirəm. Niyazi ilə az qazanır da. Siz nə qədər danışdıqlarının samısı doğrudur belki, amma Niyazi ilə bağlı. Ailəsinə baxmağını demirəm, baxır. Yox, yox, Niyazi qəti şəkildə yalan danışmır. O çox məsum, o çox məzlum. O, bilirsiniz necədir, o 14 yaşında küçədə qalan, qucağında bir yaşlı uşaq küçədə qalan Xoş qədəm xanım, bu xanım birinci nəyə gəlmişdi bura? Bu gəlmişdi ki, 4 uşağını sığınacağa yerləşdirdi. İş söhbəti nə, hardan çıxdı sonradan? Biz ona dedik, mən dedik. Yox, işə qədər deyirəm, yəni məsələ çıxana qədər. Bu adam, bu xanım harda gəlib ki, iş axtarım, bu gəlib ki, uşağımı atıram. Ramil bəy, icazə verirsiniz, mənə sual verdiniz, icazə verin, cavab verim. Bu günəyən bura 4 uşağını atmaq üçün gəlmişdi. Bəli, mən də bilirəm. Sən iş üçün uşağını atırsan, dedi, bəli, deyir, biz sığınacaqda sənin uşağını qoya bilərik, amma atma, sənin Niyazi kimi ərin var. O ər bu uşaqlara baxır pensiyası ilə, o cür üçüncü qrup əlil adam gedib kiminsə qapısında çalışır. Sənə yenə də çörək pulu gətirir, getmə, bu da dedi ki, Niyazi gəldi arxasınca ki, mən aparıram bunu, dedi ki, mən ayaqda, nə dedin qızım, bir dənə dedi. Dedim, mən... Uşaqlarımın maliyyəsinə görə, öz ayağıma durana kimi buradayam. Ayaqda durana kimi? Bəli. İndi ayaqda hələ deyilsən? Xeyr, yox. Gedirsən nömrə bir psixologiya mərkəzinə? Xoşqədəm xanım, mən getmişəm. İndi maliyyə olunacaq, olunacaq, o sizin öz qərarınızda. Mən nə deyim? Necə yəni nə qərarımdır bu? Bugün gəlmişdi Elanur. Mikrofon. Hə? Bugün gəlmişdi Elanur xanım müayinə elədi. Yəqin ki... Davam edəcək. Bəli, bəli, yəqin ki... Qızım, ayaq üstə durmaq üçün səni saxlamırıb, bax. İş 166 təmizlik xidməti təklif elədi. Deyirsən, o 166-da da eviz adı təmizləmək var, ha, biləsən. Əgər təmizlik istəyirsən, orada da ev təmizləyirlər də. Xoş gətəm, mən dövlət işini istəyirəm. Konkret, gedib küçəni süpürüm, gedib küçəni süpürüm, stajım getsin. Mənə başqa işin lazım deyil. Dövlət üçün də işləyirsiniz. Mən dövlət üçün də işləyirəm. Stajım geçsin, nədir, bu nə danışır? Mən ümumiyyətcə, müəllim, belə bir şeydim, əmək nəzərlərimizə görə şəxs əmək müqabiləsi bağladığı andan işlədiyi yerdən asılı olmayaraq, istər dövlət müəssisəsi olsun, istər qeyri, özəl və s. həmin şəxsin stajı da gedir, həmin şəxsin pensiyonun fonduna, yəni pensiyayla bağlı gələcəkdə ayrımaları da gedir, vergiləri də gedir və s. və o stajım geçsin, dövlət işində işləyim. O sadəcə mənim üçün bu xanımın fikrinə gəlincə bəhanədir. Mən bəhanə kimi görürəm. Bəli, bəli, hamısı gedir. Aydın, aydın, yox, bir dəqiqə, deyənim, mən bu qız, qız yaddan çıxdı, qız yaddan iki uşaq, haradadır qızım, Fatimə, mikrofonu götür.